Salam əziz dostlar. Bugün Cun ayının 22-si İranla İsrail da İsrailin İrana təcavüzü, həmləsi davam eləyir. Və bu iki quldur dövlətin savaşında millət ən çox zərər görən millət olur. Özəlliklə biz Azərbaycanlılar bilirik ki, Təbriz daha çox vurulan şəhərlər arasındadır. Bu çox təhlükəlidir. Bizim insanlarımızın həyatı, ailələrimizin həyatı, şəhərlərimizin zirsaxtları təhlükə altındadır. Ona görə də artı biz Azərbaycanlıları başqa təhlükələr də bölgesel təhlükələr də gözləyir. Ona görə biz Azərbaycanlılar hazırlıqlı olmalı, bütün senaryoları düşünməli və baş verəcək hər hansı duruma görə bir hazırlığımız olmalıdır. Bu doğrultuda biz Azərbaycanın tanınmış fəallarından, düşünürlərindən dəvət edib onların fikrini və durum dəyərləndirmələrini alıb sizə çatdırmaq istəyirik. Bugünkü qonağımız Əziz Duman Radmehirdir. Duman bəy, dəvətimizi qəbul edib gəldiyiniz üçün sizə çox-çox təşəkkür edirəm. İlk sualı soruşmaq istəyirəm. Siz bu məsələni, bu savaşı necə dəyərləndirirsiniz? Görüşləriniz nədir? Buyurun. Lələ xanım və əziz bizi görənlər, hər halda çətin bir vəziyyətdir. Savaş insan tarixinin yaratdığı ən dəhşətli və qorxunc bir şeydir. Savaşda günahsız insanlar ölür və daha bətəri insanlıq ölür deyirlər. İnsanlar bir ədədə təqlil tapır, uzandıqca da addiləşir və insanın mədəniyyəti, toplumu əldə etdikləri ailələr hamısı dağılmaqla təhdid olur və qarşı-qarşıya gəlir. Biz bir Azərbaycan fəalı olaraq təbiətən millətimizin, vətənimizin azadlığını, demokrat və ədalətli bir sistemdə yaşamağını istəyir. Bunun yolu hər nədirsə savaş deyil. Savaş sadəcə xarabalıq və veranlıq gətirir. İndi diqqət eləsəz, hətta o sayılan ölülər içində nizamilər heç o qədər diqqətə almırlar. Halbuki elə o Azərbaycanda, İranda olan nizamları içində bizim ailələrimiz də var. Yəni bu nizamlərin özlərinin ailəsi var, uşağı var, eşi var və təbiətən onlara gələn zərbə elə millətin hamısına gəlmək deməkdir. Ona görə bir an öncə savaş durması lazımdır və bunun təbiətən müxatəbi sadəcə İsrail deyil, Amerika deyil ki, təcavüz ediblər, İrana saldırıblar. Ha belə İran İslam Cumhuriyyətidir. İndi Amerikada vurandan sonra təbiətən biraz dəngələr dəyişibdir. Belə deyilir ki, Hormuz boğazını, Təngəyi Hormuzu bağlamaqdan söhbət gedir. Mütləqən belə proaktiv işlər dayandırılmalıdır. İran hər halda nizami cəhətdən vəziyyəti məlumdur. Artıq bir macəracılığa tərəf getməyə ehtiyac yoxdur. Bir an öncə oturub düşünməli və ən az həzinə ilə bu savaşı durdurmaq lazımdır. Çox sağ olun Duman bəy. İndi bu durumda biz Azərbaycanlılar nə etməliyik? Çünki bizim bölgesel olaraq özümüzə məxsus, yəni hər hansı bir müxtəlif senaryolarda bizi təhdid edən xətərlər də var, təhlükələr də var. Biz Azərbaycanlılar üçün düşünülməsi gərəkən ən ağıllı, ən məntiqli şey nədir? Nə etmək lazımdır? Hər şeydən əvvəl bunu deməliyəm ki, mən o qədər nigaran deyiləm. Millətimizin, bizim millət çətin günün millətidir. İndiyəcən özünü də müxtəlif
azmayişlərdə, imtahanlarda özünü göstərib və başuca çıxıbdır. Bu cəhətdən o cür ki, nigaranlıq vardı mənim şəxsən özümdə. Bir xoşbinlik var. Bu o demək deyil ki, hər şey yolundadır, yerindədir, qaydasındadır. Yox, çalışmaq lazımdır. Və onun başında da bu durur ki, bir an öncə biz birliyimizi qorumalıyıq. Hər şeyin başında birlik durur. Və bu cəhətdən də mən o qədər nigaran deyirəm. Bizdə nə qədər fikir ixtilafı olsa da, təbiətən bu ailə içi və hədəf birdir. Sadəcə ora gedən yollar, səliqələr fərqlidir. Amma xaricdən gələn bir hədə ilə təhdid qarşısında təbiətən otomatik olaraq birliyimiz vardır. Mən və məndən məsafələr uzaq olan fikir baxımından fəallar və hətta hakimiyyətin içində olan adamlar da mən fikirləmirəm ki, bu cəhətdə bir fikir ayrılığı olar. Amma bu demək lazımdır ki, bizlər olduqca bir araya gəlməliyik. Yəni ailə qrupu olaraq, məhəllə qrupu olaraq, iş həmkarlar qrupu olaraq, nə bilim kafeyə getdiyimiz dostlar, bundan qabaq hünər əncümənləri, nəqqaşi əncümənləri ki, var idi bundan qabaq, indi bir müddətdir səssizlikdir, yoxdur. Onları dahadan canlandırmaq lazımdır. Bunlar çox həyati məsələlərdir. Birlikdə məsələləri təqib edib peygiri eləmək lazımdır. Heç kəs tək qalmamalıdır. Qohum, qonşu, həmşəhri. Bu bir araya gəlmə üç səbəbə görə çox mühüm və həyatidir. Birisi budur ki, biz savaş durumundayıq. Fərqli ehtiyaclar yarana bilər. Hər bir yerdə olduğu kimi dövləti və idarə orqanlar yetirməyə bilər. Ona görə şəxsi və sivil qurumlar lazımdır. Bimarstanlarda qan verməkdən tutdu və yaxud o təmin zəncirəsi ki var, çörə, su, onlar ki ehtiyaclar var, onların yanında durmaq lazımdır. Bu bir. İkincisi, bilirsiniz ki, bizim bir ayrı təhdidlə məsələmiz var. O da silahlı Kürt qruplarıdır. Bizim torpaqlara iddiaları var və bu vəziyyəti bir fürsət kimi dəyərləndirib macəracılıqda buluna bilərlər, əl ata bilərlər. Onun qarşısına keçməyə bu yaranan qurumlar zamanında əmələ keçə bilər. Ola bilər ki, o şəhərlərə gedə bilərlər. Ola bilər ki, cibhə arxasında, poçt cibhə köməkləri keçə bilər. Bu ikincisi. Üçüncüsü, ola bilər ki, bu sürət bir fərqli məcraya gəlib çatsın. Rejim düşə bilər və ayrı alternativlər söz konusu ola bilər. Onda da bu qrupların varlığı təbiətən bizim istədiyimiz alternativləri dəstəkləmək və ya Cumhur-İslami kimi faşist bir rejimin təzədən iş üstünə gəlməsinin qabağına keçməsi üçün lazımdır. Ona görə bəri başdan bir araya gəlmək lazımdır. Hər hansı bir adnan olur olsun, əlimizdən bir iş gələr, görərik. Hətta əgər o dediyimiz təhdid gerçəkləşməsə, rejim də dəyişilməsə də təbiətən insani görevimizi yerinə yetirib və milli bərabərliyimiz, milli birliyimiz və dayanışmamıza bir daha qol çəkə bilərik. Biz bunu başarmışıq. Vərdəqan zəlzələsində, Xoy zəlzələsində göstərmişik ki, biz bu cəhətdən ürcəli bir millətik və mən inanıram ki, belə bir şərait yaransa, bir daha bu imtahandan başımıza çıxacaq. Çox sağ olun Duman bəy, çox təşəkkür edirəm bu önəmli nöqtələrə toxunduğunuz üçün. İnşallah bu savaş bitər və heç bir insanın, İranın hər hansı bir yerində olursa olsun, dünyanın hər hansı bir yerində olsun, heç bir insan heç bir savaşdan zərər görməz, xüsusilə biz Azərbaycanlılar. Çox təşəkkür edirəm, çox sağ olun. Sağ olun.